Salam dostlar, hər vaxtınız xeyir olsun. Hazırda biz Assemblée Nationale, yəni Fransanın Milli Məclisinin qarşısındayıq. Senatlar, Milli Məclis nümayəndələri bax arxamızda duran yerdə otururlar. Azərbaycandan fərqli olaraq, Azərbaycanda 125 dənə qoyun var. Turab bəy, xoş gəlmisiniz Fransaya. Xoş gördük. Azərbaycan Milli Məclisinin qarşısında bir neçə gün öncə gördüm. Jurnalistlər, xalqın problemlərini işıqlandırmağa gələn jurnalistlərin səslərini polis gücü ilə boğublar. Milli Məclisin qarşısında. Hamı bilir, Milli Məclisin qarşısında bir 30'a yaxın polis mühafizə edir. Baxın, heç kəs yoxdur. Heç kim yoxdur burada. Yəni, istəsək ki, orada arxa qapıdan biz baxdıq. Arxa tərəfdə isə qəbul yeri var. Orada girib, qapını döyüb, yəni heç kəs də oturmayıbdır. Sadəcə içəridə bir resepsiyonda oturublar. Qapını döyüb içəridə girə bilərik. Və burada gəlin, miting keçirin, qışqıraq burada Macron haqqında danışaq, Əliyev haqqında danışaq, kimsə gəlib bizi tutub aparası deyirlər. Və burada belə istəyirsinizsə bunu deyə bilərəm. Ay şərəfsiz Macron, çıx kinə bizə cavab verin, niyə kəsirlər məni, desə əgər. Ha, o zaman qışqırdıq da, nə oldu? Gəlin yaxınlaşanın qapıcısından bir maraqlı olan. Azərbaycan Milli Məclisində baxdım mən. Deputat qalxıb deyir ki, İlham Əliyevi Məlik Məmməd adlandırır. Bilir ki, çünki Məlik Məmməd nağıl bir obrazıdır və yalan danışmağın bir simvoludur. Elə deputat da öz dili ilə söhbət Tahir Kərimlidən gedir, hamı izləyib onu. Deyir ki, siz Məlik Məmmədsiniz, cənab prezident İlham Əliyevi görə təbrik edir. Başqaları da yaltaqlanmağa üçün sıraya düzülüblər. Xalqın problemləri isə qalıbdır bir kənarda. İlham Əliyevin özünün nə hünəri çatır prezident seçkiləri keçirsin, desin ki, xalq məni istəyir, deyir, axı həmişə məni xalq istəyir. Nə də ki, hünəri çatır ki, deputatlar yenidən bir parlament seçkiləri keçirsin. Yenə 2020-də parlament seçkiləri keçirdi, yenə saxta, yenə kütbeyin şərəfsizləri yığdı ora, xalqın səsini deyən bir nəfər də o parlamentdə oturmadı. Və Turan bəy, burada xüsusi bir məsələni görsətmək istəyirəm, diqqət çəkmək istəyirəm. Siz Allah o parlamentin qapısına baxın, sınır tökülür, aşırı insanlar üstünə, tarixi yaşatdırırlar. Amma bizim Oğraş Milli Məclisdə oturan deputatlar bütün gün İlham Əliyevin şəhərinə təriflər yağdırırlar. Fransanın görüş pulu yoxdur. Fransa 5 dənə Azərbaycan boyda yer alıb öz torpaqlarına qata bilər istəsə. Milyardları var, milyonları var. Və deyilmi? Var da, yəni bu ölkə. Hətta bizim deputatlar ömürlük toxunulmazlıq istəyirlər. Yəni deputatlıq müddəti bitdikdən də sonra ömrünün axırına qədər toxunulmazlığı olsun. Deputatlıq müddətində olur. Deputatlıq müddəti bitdi, bitir də bu. İlham Əliyevlə bərabər o deputatları görbə-görə biz göndərəcəyik. O deputatları ömürlük məzara göndərəcəyik. Yəni siyasət qəbirstanlığına. Toxunulmazlığı istəyirlər. Fransanın keçmiş prezidenti Sarkozy qarşı dava açırlar. Ondan deyirlər ki, sən korrupsiya baxmısan vaxtında. Fikir verirsiniz. Bizdə deyirlər ki, yox, deputatlar toxunulmaz olsun. Deputat nədir ki? Bizim deputatlar şərəfsizdir, uğraşdır, namussuzdur. Bunlara toxunmayaq biz. Şərəfsizə toxunanlar da, namussuza toxunanlar da, uğraşa toxunanlar da. Yox, çox doğru vurguladım. Bir məsələyə toxunacağım. İstər o saxta deputatlar, istər şəhərlərdə bizə yazanlar ki, trollar və s. ki, siz ağı keç, ağ cizginin qırmızı xətti keçmişsiniz, ağ eləyirsiniz siz də. Prezidenti onun ailəsini təhqir eləmək nə deməkdir və s. Söhbət söhüşdən getmir, təhqirdən gedir, şərəfsiz deməkdən gedir, uğraş deməkdən gedir, uğru deməkdən gedir. Sən həm uğurluq eləyəsən, büdcənin pulunu talayasın, həm şərəfsizliklər edəsən, cinayətlər edəsən, uşaq pullarını verməyəcəksən, kəsəcəksən, bütün korrupsiya əməllərindən məşğul olacaqsan, həm də deyəcəksən ki, heç kəs mənə hesab deməsin, bunun əleyhinə danışan, söyən, təhqir edən, tənqid edən olmasın. Da nə oldu? Belə şey mümkündür. Əlbəttə ki, olmayacaq. Sən nə qədər uğurluqlar eləyəcəksən, sən nə qədər ailənlə bir yerdə şərəfsizliklər imza atacaqsan, sənin əleyhində danışanlar da olacaqdır, səni söyənlər də olacaqdır, təhqir eləyənlər də olacaqdır. Hələ vaxtı gələndə o quldur oğrubaşı bir Elmar Vəliyevin var idi, Gəncəncə bacısı. Başına gülləni çaxdılar və ömürlü şikəst oldu. Biri də çıxacaqdı sənin beyninə elə İlham Əliyev. Sənin başına bir gülləni atacaq, ondan sonra da görbə-gör olacaqsın sən. Ağlın başına gələcək. Yaxınlaşan istəyirsiniz, qapıyı görsəcəyim. Və insanlar görsünlər ki, milyardı olan, deyəndirəm, Azərbaycan kimi bir ölkə ərazisi boyda yeri alıb öz torpaqlarına qata bilən, satan olsa hər hansısa bir ölkə, satsalar alıb qata bilən ölkənin, milli məclisin qapısına baxın, qapı da bilmirik. Tarixi saxlayırlar da. Bunlar tarixi saxlayırlar. Amma İlham Əliyev... Əsas orada xalqın xeyrinə çıxan qərarlardır. Onlar xalqı təmsil edirlər.
Bizdə xalqı təmsil etmir. Ya, İlham Əliyevin vəkilləridir bizdə. Və görürsüz orada bir ona oturub, kişi oturub və onun görüldə mələk kimi, belə deyək də, görsədilir ki, qanadları var. Niyə? Çünki ədalət saraydı bura. Burada xalqın rifahı üçün addımlar atılır. Milli Məclisin bir şərəfsiz deputatı var, Fazıl Mustafa adında. Demək çıxıb deyib ki, 100 ildən sonra biz İrəvanı paytaxt eləyəndə İlham Əliyev olmayacaq, yəni İlham Əliyev cəhənnəmə vasit olacaq. Amma biz Fazıl Mustafa deyir ki, mən yaşayacağam, 100 ildən sonra qarğa kimi İlham Əliyevə təşəkkür edəcəm. Demək İlhamı öldürür, öz amma yaşayır. Ola məlik, mən nağılım dağışan deputatlardır. Başqa bir məsələyə bir daha toxunum, qapı məsələsini. Bilsən fərqimiz nədir, Azərbaycandan bunların fərqi nədir? İlham Əliyev restorasiya etmək, təmir etmək adıyla milyonlar qazanır. Milyonlar qazanır, yəni bir yeri büdcədən pul silirlər. 100 milyon pul ayırır, məsəl üçün, Milli Məclisin restorasiyasına, onun 90 milyonunu qoyur cibinə, 5 milyonunu verir orada arada o pul yiyən imza atanlara, 5 milyonunu bir şeylər xərcləyir. Məsəl üçün, bax, budur. Fransa ilə Azərbaycanın fərqi budur. Bunlar tarixi yaşadılar və içəri də qərar verənlər də xalqın xidmətçisidirlər. Azərbaycandakı kimi şərəfsizlər deyirlər. İlham Əliyevin tapşırığını yerinə yetirənlər yaltaqlar deyirlər, iş adamları deyirlər. İş adamları deyirlər. 1 milyona mandat alanlar deyirlər. Bəli. Bunlar hamısı sübut olunmuş şeylərdir. Bizim dediklərimizdən ibarət deyil. Biz sadəcə bildiklərimizi, sübut olunmuş şeyləri aşkara çıxardıq və sizə deyirik. Siz də bunu tarixdən yaşamışsınız ki, Gülər Əhmədova vasitəsilə deputat yapın ən funksional şəxslərindən demişdi ki, 8 il əvvəl və videolarda ortaya çıxdı, ifşa edici videolar. Hətta ona görə həbsdə yatır. Deputat mandatı 1 milyona satdırır və bu pul kimə gedir? İlham Əliyevə. Və burada bir şey maraqlı göstərmək istəyirəm. Azərbaycan Milli Məclisinin qarşısı bir gün öncə. Baxın, jurnalist gəlir əlində. Jurnalisti orada döyürlər. Tam ekran verə bilərsən. Tam ekran verəcəm, sadəcə o videonu mən tapmaq istəyirəm ki, həmən videonu görsədim və insanlar görsünlər ki, bizim Azərbaycandan, Fransa Azərbaycandan fərqi bundan ibarətdir ki, ermənipərəst deyirlər, satqın deyirlər, nə deyirlər? Deyirəm ki, əgər lən Fransızlar ermənipərəstdirsə, Azərbaycan xalqının gözündə Fransızları siz alçaldırsınızsa, onları düşmən qismində göstərirsinizsə, özünüz niyə həbsdə 8, mən 9 gəlirsiniz? Belə deyək də, o ən belə şəhərin mərkəzində özünüzə 138 milyona malikanə alırsınız və ikinci, üçüncü mərtəbə, dördüncü mərtəbəsini heç kəsə arendə vermirsiniz ki, Mehriban Əliyeva gəlib Şaneldən özü üçün bahalı nə ətirlər alacaq, nə bilim taxmaq üçün nə qızıl zinət əşyalar alacaq, onları test edəcək orada. 138 milyonu Fransızda düşmən dedikləri, Azərbaycan xalqına düşmən özündə göstərdiyi, belə deyək, da insanların məmləkətinin 138 milyona malikanə atlar ki, Mehriban Əliyeva gəlsin orada Şanelin əsrini sınasın. Belə bir absurd şey bile ola bilər. Hətta Fransa səfirliyindən qazilər getdi, sığınacaq istədi. Azərbaycanda polis rəisi onlara orada dedi ki, siz Ermənistan meyilli, Ermənistana xidmət edən ölkənin səfirliyinə niyə gedirsiniz? Orada Teymur jurnalist ona dedi ki, bəs Ermənistana xidmət edən səfirliyin Bakıda nə işi var? Tamamilə doğru. Sadəcə xalqın başını aldatmağa çalışırlar. Blogerlər ermənilərə işləyir, Fransa ermənilərə işləyir, Məhəmməd Mirzəli Fransada yaşayır. Ermənilər bu qədər güclüdür. Bəs sən Fatihsən, İlham Əliyev, bəs sən Fatihsən, Ali Başkomandansan, sən möhtərəmsən, müzəffərsən. Müzəffər də həmişə ad qoyublar, onu M-ni həmişə böyük hərflə yazırlar. Bilmirəm, İlham Əliyev, onu təxəllüs olaraq sən rəsmi şəkildə şəxsiyyət vəsiqənə yazdırmışsan, olmayan şəxsiyyətinin vəsiqənə, ki sən müzəffərsən, hər yerdə M hərfində böyük hərflə yazırlar. Baxın, Azərbaycan Milli Məclisinin qarşısında jurnalist. Gətirib ki, mətbuat müstəqil deyil, polisə baxın, başdaşı, polisə baxın, gəldilər. Biz haradasa 20 dəqiqə yaxında burada çəkiliş edirik, bax fikir verin, jurnalisti basıb döyürlər. 20 dəqiqə yaxın çəkiliş edirik, 4 metr zəhmət olmaq duraq. 20 dəqiqə çəkiliş edirik, görmüşsünüz ki, bir dənə polis gəlsin, kimsə döyüşsünlər, döyüşsünlər, döyüşsünlər. Bu formada, qapı bayraq araqlı burada və qapıdakı, göstərdim deyək. Hələ qapını bir tərəfə, qapının orada zənginə baxın bir. Hə, qapının zəngi də var. Döyəsən gəl. Ya ümumiyyətlə o zəngin qiymətini demək istəyirəm. Harca 2 avro uzatma belə qiyməti olar da bu. Baxın. Fransız xalqı kef eləyir. Ha bu pulları, pulları yoxdur bu restorasiyalasınlar. Bir təzə taxta qoysunlar bura. Hə? Həqiqətən dəhşətdir. Taxtalı pullar da yoxdur bunlar. Uçub dağılır. Ha bu Avropa acını da olur. Baxın, yəni bu dəqiqələr ərzində gördünüz ki, gəlsin polislərin adresimiz, desin çəkiliş eləməyin, yox eləməyin, deputat çıxar, onun üzü düşər gülkən.
Bu bir yabancı meydanı. Bu sadece bir yabancı meydanı. Ve orada da bir kişi oturur. Elinde de masasını tutur. Demek ki, ədalet bərqara olmalıdır, xalq için. Ama bizde memurlar için ədalet. Yaxşı şeylerde memurlar. Ya bizde ədalet bir müğənnadıdır, bir de prezidentin köməkçisinin adıdır. O da kaçır, bizde ölçüden çıkmalıdır. Ədalet deyəndə onlar nəzərdə tutulur. Ümumiyyətlə, insanlar ədalətin nə olduğunu gərək bir öncə anlasınlar ki, ədalətli olmaq, hüquq ölkədə, hüquqi ölkədə yaşamaq, bunları bir onlara təbliğ etmək lazımdır. Bizim ölkədə vətəndaşların birisi problem nədir? Malikanı alır, prezident də olmasın, o almasın, kim alsın. Prezidentin hanımı ən bahalı, brilliant qaşdı, nə bilim, taxma takır, o almasın, kim olsun. Bu şah da öyle, kral da öyle. Kral da öyle bu. Bu Sezarın... O, əgər o kraldırsa, siz də nökərsiniz. Bəli, siz də rəiyyətsiniz. Qulsunuz. Qulsunuz, yəni kralın rəiyyəti olur, kralın belə olur, ölkənin vətəndaşı kral olur. Kral olanda vətəndaş, respublikada vətəndaş olur. Onda yaxşı da belə deyəndə, onda müstəqillik sözünü gən Azərbaycanın, Azərbaycan müstəqil ölkədir adından çıxardalım. Çünki Azərbaycan müstəqildə də kraliyyət də yürütülür. Bu adamlar konkret olaraq ölkəni tanın ediblər. Atadan oğula keçən hakimiyyətdir, monarxiyadır, rəsmi olmayan monarxiya. Və bir şey də var, burada baxırıq da səhərdə, maşından keçir. Milli Məclis düz qarşısından maşından. Milli Məclisin içərisində girmək üçün özəl deputatlar. Artıq polis kontrol yoxdur, qapıda açıqlar girməlisən. Ya bu qədər sadədir hər şey. Bilsən məsələ nədir? Ölkədə vətəndaşa tam azadlıqlar veriblər. Qullarını oğurlamırlar, onların özlərinə qaytarırlar. Vətəndaşda əminlik, rahatlıq, təhlükəsizlik yaradıblar. Və özləri də əminəmanlıqdadır, özləri də təhlükəsizlikdədir. Bilirlər ki, mən vətəndaşıma zülm etmirəmsə, vətəndaş niyə mənim yanım qapımı sındıracaqdır. Ona görə də rahatdırlar. Amma İlham Əliyev, onun oğru quldu məmurları, nazirləri özlərini belə bir əlli qoruma ilə gəzirlər. Niyə? Çünki bilirlər axı, xalqa zülm edir. Bu xalqın içərisindən biri çıxacaq, Elmar Vəliyevin başına güllə çaxdığı kimi bunların da başına çaxa bilər. Qoruma demişkən, biz də qorumdan gəzirik də, hatırlamıyorum. Sən İlham Əliyev qədər, prezident qədər qorunursan, buna toxunum istəyirsiniz. Məhəmməd Mirzəlinin bir neçə yerə getdiyi, Fransanın, yəni Fransada, Parisdə yaşamır Məhəmməd Mirzəli, başqa şəhərdə yaşayır. Amma Parisdə də 3 xüsusi qoruma polisdən, Daxili İşlər Nazirliyindən təhkim eləmişdilər. Hara gedirdi, haradadır, biz də ondan, bunun hesabına biz də qorunurduq. Və xüsusi maşında, branjilet olan, yəni xüsusi zirehli, qorunmalı maşında gedir, gəlir. İndi onları çəkmək olmaz, çəkmirik biz, çünki kənarda dayanıblar, çəkmək ixtiyarımız yoxdur. Bax, orada dayanıblar, məsəl üçün, orada indi mən işarə də etmirəm. Yəni, qoruyurlar. Nəyə görə bu Məhəmmədin məsəl, çünki bilirlər ki, bu artıq qeydiyyatdadır ki, İlham Əliyevin oğru o killerləri, bunu hədəf alıb var. Ona görə də xüsusi qorumaya götürür protokol qaydasında. Yoxsa burada heç kəs ehtiyac deyil. Yəni, kim hara gedir, kimsə qorumur, qoruma ilə gəzmir. Bilirlər ki, İlham Əliyev kimi oğrular var, gəlib yenilə vura bilər. Və sizi də, həmçin bütün yəni, danışan insanlara təhlükə var Avropada. Və İlham Əliyev bilsin ki, Tural Sadıqlının, Tural Əsənzadən, Neşad Məmmədovun, Məhəmməd Mizəlin və digər bloggerlərin başına hər hansısa bir hadisə gələrsə, bunun günahkarını Avropa İlham Əliyevdə görəcək və İlham Əliyev ona uyğun addım atsın. Çünki buna bir dəfə cəhd edib. Buna bir dəfə cəhd edib və nəticəsində görüb ki, Fransa 24 kanalı konkret olaraq İlham Əliyevə də sual verdi ki, siz Məhəmməd Mirzəni öldürmək istəyirsiniz, yoxsa yox? Ümumiyyətlə, bir prezidentə o sualın verilməsi prezident adına, ölkə adına ayıbdır. Prezidentin ona verəcəyi hər hansı cavab, yəni əhəmiyyəti yoxdur o cavabın. O sualın prezidentə verilməsi prezident adına, prezident adına, ölkə adına utancdır. Gördünüz polis kestirdi maşından gördünüzdə. Heç belə o 50-60 gelir. Yox, heç bilək görsünlər, baxsınlar, desinlər bu adamlar neyindir burada. Gəliblər, Azərbaycanla da danışırlar və kameradan izləyirlər, səsimizi eşitirlər. Nə danışırlar? Yəni, azadlıq, demokratiya buna deyilir. İnsan haqları buna deyilir. Və siz də öz haqlarınızı tələb etmək istəyirsinizsə, meydanlara çıxmalısınız. Öz haqlarınızı meydanlara tələb etməlisiniz. Robert, buyurun, son sözü də. Heç nə, xalq öz gözüyle görür, sadəcə nəticə çıxarmağa qalıbdır. Ki, sizə necə zülm edirlər? Qapılarına belə yaxınlaşma imkan vermirlər. Ki, qapılarını döyəsiniz. Yani biz istəyirsək, bizim Fransadan nə ehtiyacımız var ki, girək qapısını döyək?
Ama sizin Azerbaycan'da ehtiyacınız var. Yok, gedib Fransızdan gedib kömək istəsən ki, məni ölkəmdə azadlıqlar yoxdur. Prezident insanlara zülüm edir, işgəncə edir. Deyəcək ki, bu axı insanlar buna qarşı etiraz etməlidir. Bu insanlar bununla barışmamalıdır. Biz nə edək? O Elçi bəyin də bir sözü var idi. Nə edək? Fransadan gedək xalq gətirək demişdi. Bu xalqla nəsə etməliyik. Və Elçi bəyin o sözünə görə İlham Əliyev hər gün Fransızları aşağılayır. Hər gün deyir ki, Fransızlardır, düşmənlərimizdir, filanlarımız dəsmən gəlir. Elçi bəyin özünü də aşağılayır. Elçi bəyin özünü də aşağılayır. Bu arada İlham Əliyev Fransızca da bilir, amma heç bir vaxtı danışmır. Heç vaxt danışmır. İlham Əliyev bir neçə dil bilən, xarici dil bilən oğrudur. Onun atasından fərqi oydu ki, bu ingilis dili, fransız dili bilən oğrudur, quldurdu. Oğru və oğraşdı. Oğru oğraşdı. Yaxşı, o zaman belə olsun. Keçən videodan götürülmüş ifadələr, statlarda ona görə xüsusi vurğuladıq oğru oğraş sözünü. Hərik. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.